Erməni kilsəsi xalqlara qarşı təcavüzü dəstəkləyir. Erməni din xadimləri bir əlində xaç, bir əlində silah müharibəyə çağırışlar edir. Bu sözləri Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Beynəlxalq Dialoq Mərkəzinin sesiyasında iştirak çərçivəsində İstanbulda Rum Fənər Pravoslav Patriarxlığında Ekumenik Patriarx Varfolomeylə görüşü zamanı səsləndirdi. Mən umid edirəm ki, onların patriarxı da barışa çağıracak. Mən öz xalqımı, Azərbaycan xalqını... Sayın Qaragin. Sayın Qaragin, yəqin ki, inşallah umid edirəm ki, kilsə həmişə insanları barışa çağırmalıdır, dostluğa çağırmalıdır, müharibəyə deyil. Azərbaycan xalqının qonşu xalqlarla sülh şəraitində yaşamaq istədiyini deyən Şeyxülislam ölkəmizdə bütün dinlərə məxsus abidələrin həssaslıqla qorunduğunu, hətta erməni kilsəsinin belə restavrasiya olunaraq saxlanıldığını qeyd etdi. Ermənilər isə işğal etdikləri torpaqlardakı məscidlərdə İslamda haram sayılan heyvanları saxlayıblar. Azərbaycan torpaqları, Qarabağ torpaqları azad edildi, Azərbaycan torpaqları və orada çoxlu mədəni abidələr, çoxlu həm məcid, həm kilsə, həm sinagog var idi. Ermənilər tərəfindən çox dağıdıldı. Görüş zamanı Azərbaycan Prezidentinin və xalqının salamlarını Patriarx Varfolomeyə çatdıran Qafqazın Şeyxülislamı Patriarx Varfolomey və Mitropolit Emanueli Qarabağdakı məscidləri və kilsələri birlikdə ziyarət etmək üçün Azərbaycana dəvət etdi. Şeyxülislamı növbəti dəfə Qaysidin Direktorlar Şurasına üzv seçilməsi münasibətilə təbrik edilən Patriarx isə dünyada, regionda sülhün bərqərar olması üçün dinlər arası əmək daşlığın gücləndirilməli olduğunu vurguladı. İkimiz də dinlər və mədəniyyətlər arasındakı diyaloğu pekiştirmək və gücləndirmək arzusundayız. Bunun içindir ki, hər zaman bərabər çalışmaya hazırız. Bütün insanlık için, barış için, sevginin yayılması için kıymetlidir. Uzun ömürler diliyoruz zat-ı alinize ve inşallah gelecekte de, istikbalde de yine buluşuruz ve müşterek çalışmalarımıza devam ederiz. Görüşdə iştirak edən Mitropolit Emanueli Ekumenik Patriarxatının Axsaqqalı və Qadıköy Mitropoliti seçilməsi münasibətilə təbrik edən Şeyxülislam, onların fəal əməkdaşlığı hər ikisinin Direktorlar Şurasının üzvü olduqları Qaysid Beynəlxalq Dinlər və Mədəniyyətlər Arası Dialoq Mərkəzi platformasında, həmçinin Beynəlxalq Dinlər və Mədəniyyətlər Arası Əməkdaşlıq müstəvisində bundan sonra da davam edəcəyini ümidvar olduğunu bildirdi.